Salam, belə bir şəxsi evimiz çıxıb satışa, nənəmizin evi. Belə bağlı bustanlı bir ev. Burada belə gözəl-gözəl güllər filan. Podval hissəsi. Mərkəzi kanalizasiya var. Yaşıl marketin yanında. Hökməli Quba yolunda belə bir şey var. Koridor hissəsi. Qonaq otağı. Mətbəx hissəsi. Belə bir şirin, gözəl bir kiçik mətbəxi var. Digər yataq otağımız burada. Belə bir geniş yataq otağı. Evin abu-havası çox gözəldir. Nənəmizin evi olduğuna görə 90-cı illəri xatırladır. Bir otaq da burada. Hamamda adam var, hə? Hı. Digər otağımız da burada. Hamamda çəkiliş eləyə bilmədik adam olduğuna görə. İstəyənlər əlaqə saxlasın. Sağ olun.